Keçdiğimiz günlərdə Amerikanın Lockheed Martin firması Supersonic XL9 Quest təyyarəsinin eksperimental modelini təqdim etdi. Supersonic təyyarələr səs sürətini aşdığı zaman sonik partlayışlar yaradırlar ki, bu sonik partlayışlar da dəhşətli dərəcədə səs güllü olur. XL9 Quest təyyarəsinin özəlliyi isə ondadır ki, sahib olduğu texnologiyası sayəsində bu sonik partlayışların səsi avtomobil qapısı bağlanarkən yaranan səsdən çox olmur. Buna görə də daşıdığı sərnişinlər narahat olmur. Bəli, X-59 Quest supersonik təyyarələrlə sərnişin daşınması layihəsinin bir parçasıdır. Sürəti saatda 1500 kilometr olan təyyarənin uzunluğu 29 metrdir və təkcə burunun uzunluğu 11 metrdir. Buna görə də pilot ön hissəsini görə bilmir. İrəlini görməkdə isə pilotun köməyinə burun hissəyə quraşdırılmış 4K kameralar gəlir.